Yevlax rayonu Hacıselli kəndi yaxınlığında qəza baş verib. Belə ki, KAMAZ markalı yük maşını VAZ 2106 markalı minik avtomobili ilə toqquşub. Hadisə zamanı 5 nəfər xəstəxanaya aparılıb. Onlardan biri sadəcə qəza zamanı stres keçirdiyi üçün tibbi yardıma ehtiyacı olmayıb. Xəsarət alanlar Oğuz sakinləri, 1965-ci il təvəllüdlü Məhərramova Bağdagül Murad qızı, onun oğlu 1995-ci il təvəllüdlü Məhərramov Allahverdi Alışan oğlu və gəlini 1999-cu il təvəllüdlü Məhərramova Maşğal Həsən qızı və onların qohumu 1978-ci il təvəllüdlü Xusanova Zöhrə Mustaf qızıdır. Özbəkistanda yaşayan Zöhrə Xusanova ailəyə qonaq gəlinmir. Qəzada xəsarət alanlardan üçünün durumu orta ağırdır. Faktla bağlı araşdırma aparılır.